İyunun 1-də Naxçıvan şəhərində yerləşən Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində növbəti Göyçə Festivalı keçirilib. Festivalda Naxçıvan şəhərindən Şərur, Babək, Ordubad, Culfa və Kəngərli rayonlarından olan sahibkarların yetişdirdiyi müxtəlif növdə Göyçə məhsullarının, o cümlədən Göyçədən hazırlanan əl işlərinin sərgi satışı təşkil edilib. Tədbirdə Göyçə yetişdirən fermerlər arasında ən yaxşı Göyçə müsabiqəsi keçirilərək qaliblərə diplomlar və hədiyyələr təqdim olunub.